Qərbi Azərbaycana Qayıdış Festival Konqresinin növbəti mərhələsi Ordubadda təşkil olunacaq. Bundan əvvəl Naxçıvan şəhərində və Batabat yaylağında keçirilən layihəyə 20 mindən çox iştirakçı qatılıb. Tədbir Qərbi Azərbaycanın tarixi həqiqətlərinin elmi əsaslarla araşdırılması, milli mədəni irsin qorunması və gələcək nəsillərə çatdırılması baxımından mühüm əhəmiyyət daşıyır. Festival konqres çərçivəsində elmi konferans, sərgilər və mədəni proqramlar təşkil olunacaq. Bu il biz daha geniş yer verəcəyik xalça sərgisinə və bu ilki festival konqresinin ən böyük yeniliyi ondan ibarət olacaq ki, bizim iştirakçılar Qərbi Azərbaycana virtual səyahət edə biləcəklər. VR gözlüklər vasitəsilə Qərbi Azərbaycanın istənilən kəndinə biz virtual səyahəti təmin eləmək istəyəcək. Bununla yanaşı bizim kulinariya sərgisi həmişəki kimi yenə də bizim stendlərdə Qərbi Azərbaycan mətbəxinə aid nümunələr təqdim olunacaq. Bununla bağlı artıq hazırlıq işləri aparılır. Toxuculuq sərgisi təşkil olunacaq və bu ilki tədbirimizə biz Azərbaycan Aşıqlar Birliyini dəvət eləmişik və Qərbi Azərbaycan əsilli aşıqlarımızın ifasında biz mədəniyyət tədbirində yeni Qərbi Azərbaycan mahnılarının, aşıq sənət nümunələrinin şahidi olacağıq. Region